1990-cı il haqqında məlumatlıyıq. Böyüklərimiz özləri də yaşayıb böyüyüb. Yaşaz onlar da, biz də müəllimlərimizdən, valideynlərimizdə öyrənmişik. Göstərən igidliyi də bilirik, törədən qürurunu da. Cümlə ilə matəmə qərq olmuş ölkəndə, axıdılan göz yaşlarında. Şəhidlərimiz həmişə qəlbimizdədir. 20 yanvarda şəhid olanlar da, Qarabağda atəşkəs rejimində canına keçənlər də, düşməndən qorxmur. Aprel döyüşlərində olan şəhidlər də buna canlı sübut oldular. Biz də hazırıq əsgər olmağa, şəhid olmağa, ən əsasda qalib olmağa. Köşkümüzü siper edip keşkin girelim. Öptü şehit kanı akan mübarek yerin. Hissasını yalılardan biz alacağız. O sevgili bir bayrağı kaldıracağız. Hissasını yalılardan biz alacağız. O sevgili bir bayrağı kaldıracağız. And içiri, and içiri, and içiri biz. Babalardan biraz kalmış ulu torpağa, kalmayacak hüzünlü hoş bir sabaha. An içiri, an içiri, an içiri biz. Biz çökerek o içlenci uza bayrağa. Yolumuzda ümidimiz yalnız Allah'a. Al koynuna bizi vatan ey şanlı diyar. Uğrunda can vermeye neşe oğul var. Hissasını yağılardan biz alacağız. O sevgili bir bayrağı kaldıracağız. Hissasını yağılardan biz alacağız. O sevgili bir bayrağı kaldıracağız. An içiri, an içiri, an içiri biz. Babalardan biraz kalmış ulu torbağa. Kalmayacak hüzün nurlu hoş bir sabaha. And içiri, and içiri, and içiri biz. Biz çökerek o içkenci uza bayrağa. Yolumuzda ümidimiz yalnız.